Salam, mən Gönçə xanım Bayramlı. Nəzərinizə çatdırım ki, 2018-ci ildə limanımızdan 47 min sərnişin istifadə etmişdi. Bu isə son 20 il ərzində rekord göstəricidir. Qeyd edim ki, Türkmənistan və Qazaxıstan istiqamətində hərəkət edən gəmilər Ələt qəsəbəsində yerləşən Yeni Bakı limanından hərəkət edir. Sırf bu məqsəd üçün ayrılan sərnişin avtobuslarından istifadə edərək siz Ələt qəsəbəsində çata bilərsiniz. Bizim ilk çıxış nöqtəmiz hal-hazırda dayandığımız əsas yük terminalıdır. İkinci nöqtə isə Binə Ticarət Mərkəzidir. Məntəqəmiz isə Binə Ticarət Mərkəzinin 5-ci zonasında yerləşir. Limana məxsus olan köşkün önündən avtobuslara minərək yola düşə bilərsiniz. Avtobus sərnişinləri birbaşa limanın girişinə gətirir. Biletləri bilet satış məntəqəsindən ala bilərsiniz. Növbəti addım isə təhlükəsizlik, gömrük və sərhəd nəzarətindən keçməkdir. Gəmiyə minənədək yaranan fasiləni sərnişin gözləmə zalında keçirə bilərsiniz. Sadalanan proseslər başa çatdıqdan sonra siz artıq gəmiyə minməyə hazırsınız. Nəzərinizə çatdırım ki, liman tərəfindən təmin olunan nəqliyyat vasitələrindən istifadə edərək şəhərin mərkəzinə gedə bilərsiniz. Xidmətlərimizdən istifadə etdiyiniz üçün təşəkkür edirik.